Для нас был шок то, что мы там увидели. Rusiyalı fotojurnalist Sergey Kivrin Baku TV-yə Azərbaycan xalqının məharətindən ermənilərin isə vəhşiliyi və vandallığından danışaraq Qarabağda gördüklərindən söz açıb. Последние 5 раз мы ездили уже после войны, когда были. Müharibə bitdikdən, 7 rayon işğaldan azad edildikdən sonra Qarabağda bərpa işləri aparılan zaman 5 dəfə o ərazilərə getmişik. Əgər məndən o zaman müsahibə alsaydınız, bir kəlmə belə deyə bilməzdim. Çünki gördüklərimizdən nitqimiz tutulmuşdu. Bütün evlər dağılmışdı. Özü də hərbi yolla deyil, məqsəd yönlü şəkildə bilərəkdən. Məzarların dağıdılıb talan edilməsi bizləri dəhşətə gətirdi. Bu barədə hətta Facebook-da paylaşım etdim və mənim erməni dostlarım belə o materialları görəndə dəhşətə gəldilər. Çünki istənilən şüurlu insan müharibəyə və vəhşiliyə qarşıdır. Mən Dirçəliş Başlanğıc kitabının həm müəllifiyəm. Əsas müəllif isə Azərbaycan xalqıdır. Dağın içindən rekord bir vaxtda tunel çəkmək bir kitab yazmaqdan daha çətindir. Qarabağda bərpa işləri inanılmaz sürətlə gedir. Biz Füzuli və Zəngilandakı aeroportların uçuş zolağı çəkiləndə oradaydık və cəmi 8 aydan sonra gəldik ki, ultra müasir aeroportlar inşa edilib. Bu insanlardır bu dirçəlişin müəllifi və mən şadam ki, bunları qələmə almaqla biz də Azərbaycan üçün nəsə edə bilmişik. Вот, а мы соавторы, и мы очень рады, что мы что-то сделали для Азербайджана. Qeyd edək ki, Sergey Kivrinin lentə aldığı fotomateriallar irs silsiləsi çərçivəsində sayca 21-ci olan Dirçəliş Başlanğıc kitabında dərc olunub.